Bakıda 5 mərtəbəli binaların sökülməsi məsələsi baş plan formatında həll olunan məsələ deyil. Bu binaların hər birinin vəziyyətindən asılı olaraq onların hər biri ilə bağlı müvafiq icra hakimiyyəti tərəfindən qərar veriləcək. Bunu Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri müavini Anar Quliyev deyib. Anar Quliyevin sözlərinə görə baş plan daxilində inkişafı zəruri olan böyük ərazilər, 50-100 hektarlıq və daha böyük ərazilər müəyyənləşdiriləcək. Həmin ərazilərdə gələcəkdə yeni tikinti layihələri həyata keçirilə bilər. Bakının yeni baş plan layihəsinin əsas mahiyyəti şəhərin zonalaşdırılması, ərazidən daha səmərəli istifadə edilməsi, lazım olduqda şəhərin müəyyən hissələrində məhdudiyyətlərin tətbiq olunması və inkişaf üçün perspektivi olan ərazilərin müəyyən edilməsidir. Baş plan və onun miqyası konkret binalar, məhəllələr, küçələrin problemlərini həll etmir. Onun miqyası daha genişdir, deyə komitə rəsmisi bildirib.